Əziz hərbçilər, mən sizi və bütün Azərbaycan xalqını Zəfər günü münasibəti ilə təbrik edirəm. 3 il bundan əvvəl Qarabağın tacı olan Şuşa şəhəri işğalçılardan azad edildi. Ondan bir gün sonra düşmən ordusu təslim oldu və ağ bayraq qaldırdı. Beləliklə, 2-ci Qarabağ müharibəsi Azərbaycan dövlətinin tam zəfəri ilə nəticələndi. Bu tarixi hadisədir. Azərbaycan xalqı uzun illər ərzində, işğal dövründə bir nöqtəyə vururdu ki, tezliklə bizim torpaqlarımız işğalçılardan azad edilsin. Biz bu müqəddəs günü hər gün, hər saat öz əməyimizlə, işimizlə yaxınlaşdırırdıq. Birinci dəfə Azərbaycan xalqı mənə böyük etimad göstərəndə 20 il bundan əvvəl prezident kimi əziz xalqıma söz vermişdim. Əlimdən gələni edəcəyəm ki, biz ərazi bütövlüyümüzü bərpa eləyək. Həm seçkilər ərəfəsində, həm andıçmə mərasimində doğma xalqıma söz vermişdim ki, gün gələcək, biz Azərbaycan dövlət bayrağını işğal altında olan torpaqların hər bir güşəsində qaldıracaq. Xatırlayıram, 5 il bundan əvvəl, 2018-ci ilin sentyabrında Bakının Azadlıq Meydanında keçirilmiş hərbi paradda çıxış edərkən demişdim ki, gün gələcək, Azərbaycan bayrağı bugün hələ də işğal altında olan bütün torpaqlarda qaldırılacaqdır. Və bu gün gəldi. Bu günü bizə bəxş edən müzəffər silahlı qüvvələrimiz döyüş meydanında cəsarət, qəhrəmanlıq, fədakarlıq göstərərək düşməni bizim əzəli torpaqlarımızdan qovmuşdur. Bu, böyük tarixi hadisədir. Azərbaycan xalqının çox əsrlik tarixində buna bənzər parlaq qələbə olmamışdır. Şuşa əməliyyatı, bütün digər 44 gün ərzində apardığımız hərbi əməliyyatlar hərbçilərimizin şücaəti bir qəhrəmanlıq dastanıdır. 44 gün ərzində döyüş meydanında düşməni məğlub edərək, şəhər və kəndlərimizi azad edərək Azərbaycan əskər və zabiti əsl qəhrəmanlıq göstərmişdir. Hər gün biz irəli gedirdik. Bir gün belə geriyə addım atmamışdıq. Düşmən ordusu Azərbaycan ordusunun silahlı qüvvələrinin peşəkarlığını, fədakarlığını görərək daha da böyük təşvişə düşürdü. Və onların özlərinin etirafına görə 44 günlük müharibə zamanı Ermənistan ordusunda 12 min fərari olmuşdur. Azərbaycan silahlı qüvvələrinin bir dənə də olsun hərbçisi döyüş meydanını tərk etməmişdir. Bu, Azərbaycan xalqının əyilməz ruhunu və yüksək mənəvi keyfiyyətlərini bir daha bütün dünyaya nümayiş etdirdi. Şuşa əməliyyatı təbii ki, 44 günlük vətən müharibəsi dövründə xüsusi yerə malikdir. Çünki çox çətin coğrafi vəziyyətdə yerləşən alınmaz qala sayılan Şuşanı yüngül silahlarla bir çox hallarda əlbəyaha döyüşlər nəticəsində azad etmək böyük güc, peşəkarlıq və fədakarlıq tələb edirdi. Azərbaycan evladları bunu göstərmişlər. 20 il bundan əvvəl prezident kimi öz fəaliyyətimə başlayanda əziz xalqıma bildirmişdim ki, biz torpaqlarımızı müharibə yolu ilə azad etməyə hazır olmalıyıq.
O vaxt hələ sülh danışıqlarına müəyyən ümidlər var idi. Ancaq illər keçdikcə bu ümidlər tükənirdi. Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan çıxmaq istəmirdi. Ermənistan, Azərbaycan münaqişəsinin nizamlaması ilə məşğul olmuş vasitəçilər faktiki olaraq vəziyyəti dondurmağa çalışırdılar. Hesab edirlər ki, Azərbaycan xalqı bu vəziyyətlə barışacaq. Ancaq heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmaq fikrində deyildi. Və mən dəfələrlə bunu müxtəlif kürsülərdən bəyan etmişdim ki, biz bu vəziyyətlə barışmayacağıq. Azərbaycan torpağında ikinci erməni dövlətinin yaradılmasına icazə verməyəcəyik. Və danışıqlar nəticəsiz başa çatsa, güc tətbiq edərək beynəlxalq hüquq əsasında öz doğma torpaqlarımızı döyüş meydanında işğalçılardan azad edəcəyik. Əgər Ermənistan rəhbərliyi və onun arxasında o vaxt və bugün duran bəzi xarici qüvvələr mənim sözlərimə qulaq assaydılar, ikinci Qarabağ müharibəsinə ehtiyac qalmazdır. Mən dəfələrlə deyirdim, Ermənistan rəhbərliyinə müraciət edərək deyirdim ki, əgər siz bizim torpağımızdan çıxmasanız, döyüş meydanında bizimlə üz-üzə gələcəksiniz. Və sizin arxanızda kim istəyirsə dursun, bu bizi haqq yolumuzdan döndərə bilməz. 44 günlük vətən müharibəsi bunu bir daha göstərdi. 44 gün ərzində Azərbaycana müxtəlif yerlərdən, müxtəlif paytaxtlardan təzyiqlər göstərilirdi. Təhdidlər səsləndirilirdi. Ancaq bizi haqq yolumuzdan heç kim döndərə bilməzdi. Və mən vətən müharibəsi dövründə Azərbaycan xalqına müraciət edərək demişdim ki, düşmən bizə torpaqlarımızın azad olunmasının tarixini versin, o zaman biz müharibəni dayandırmağa hazırıq. Və belə də oldu. Şuşa zəfərindən sonra düşmən faktiki olaraq kapitulyasiya hazır idi və bir gün sonra kapitulyasiya aktına imza attı. Biz də müharibəni dayandırdıq. O vaxt bizim silahlı qüvvələrimiz Xankəndinin bir addımlığındaydı. Müharibənin o vaxt dayandırılması bizim şuurlu seçimimiz idi. Və bugün bizim Baburada Xankəndi şəhərinin mərkəzi meydanında hərbi paradı keçirməyimiz bir də onu göstərir ki, nə qədər düzgün, müdrik addım idi. O vaxt mən heç şübhə etmirdim ki, gün gələcək və burada Xankəndi şəhərində Azərbaycan bayrağı qaldırılacaqdır. 44 günlük müharibənin 10 noyabr 2020-ci il tarixində dayandırılması bizə imkan verdi ki, Ağdam, Kəlbəcər və Laçın rayonları bir güllə atılmadan bizə qaytarıldı. Bu, Ermənistanın imzaladığı kapitulyasiya aktının tərkib hissəsi idi və bizim tələbimiz idi. Və bu tələbi Ermənistan yerinə yetirməyə məcbur olmuşdur. Çünki döyüş meydanında Azərbaycan silahlı qüvvələrinin gücünü və Azərbaycan siyasi rəhbərliyinin siyasi müstəvidə iradəsini görmüşdür. Və Ağdam, Laçın, Kəlbəcər rayonlarının bir güllə atılmadan azad edilməsi minlərlə gənclərimizin həyatını xilas etdi. Biz onsuz da o bölgələri də döyüş meydanında azad edəcəkdik. Ancaq şəhidlərimizin sayı daha çox ola bilərdi. İkinci Qarabağ müharibəsindən sonra bir gün biz dayanmadan ordu quruculuğu prosesini sürətləndirirdik və bunu gizlətmirdik və dərhal
Qarabağ bölgəsində bütün vacib olan məntəqələrə yerləşdik. Eyni zamanda uzun illər ərzində işğal altında qalmış Azərbaycan-Ermənistan sərhədini nəzarətə götürdük. Sərhəddə mövqelərimizi tədricən yaxşılaşdırdıq və müxtəlif tədbirlər nəticəsində Azərbaycan-Ermənistan sərhədinin böyük hissəsində ən əlverişli mövqelərə malik olduq. Nə üçün biz bunu edirdik? Çünki biz bilirdik ki, Ermənistanda revanşist qüvvələr baş qaldırır. Biz bilirdik ki, Ermənistanın arxasında dayanan və onları bizə qarşı hərəkətə təhrik edən xarici qüvvələr onlara yenə də təhribatçı siqnallar verəcəklər. Ona görə biz öz sərhədimizi qorumalıydıq və keçirilmiş bir neçə hərbi əməliyyat nəticəsində bugün Azərbaycan-Ermənistan sərhədində vəziyyət bizim nəzarətimizdədir. Bununla bərabər Qarabağ bölgəsində həyata keçirilmiş bir neçə hərbi əməliyyat bu bölgədə də əlverişli yüksəkliklərə sahib olmaq üçün bizə şərait yaratdı. Eyni zamanda bu əməliyyatlar Ermənistan siyasi rəhbərliyinə də bir siqnal idi ki, siz kapitulyasiya aktında təsbit edilmiş bütün müddəaları icra etməlisiniz və ilk növbədə öz silahlı qüvvələrinizi Qarabağdan çıxarmalısınız. Bu sizin öhdəliyinizdir. Amma həyatda biz bunun əksini gördük. Nəinki Ermənistan silahlı qüvvələri çıxarılmadı, əksinə daha çox qüvvə göndərilmişdi. O vaxt Laçın-Xankəndi yolu hələ bizim nəzarətimizdə deyildi. Silah, sursat, minalar gətirilmişdi. Və Ermənistan siyasi rəhbərliyi Qarabağdan öz silahlı qüvvələrini çıxarmaq istəmirdi. Son 3 il ərzində keçirilmiş hərbi əməliyyatlar, o cümlədən Fərrux əməliyyatı, Sarıbaba 40 əməliyyatı və digər hərbi əməliyyatlar həm bizim strateji mövqelərimizi böyük dərəcədə yaxşılaşdırmışdır. Eyni zamanda Ermənistana göndərilmiş bir mesaj idi ki, bizi heç kim və heç nə dayandıra bilməz. Qarabağ Azərbaycan torpağıdır və burada biz vəziyyəti diktə edirik və siz dərhal silahlı qüvvələrinizi bizim torpaqlarımızdan çıxarmalısınız. Əgər o vaxt mənim sözümə baxsaydılar, sentyabr ayında keçirmiş antiterror əməliyyatına ehtiyac qalmazdır. Bütün onların bəlalarının səbəbkarları elə onların özləridir. Və onların bəlaları təkcə 3 il bundan əvvəl başlamayıb. Hələ 90-cı illərin əvvəlində başlayıb. O vaxt Azərbaycan çörəyini yemiş, Azərbaycan suyunu içmiş nankör kütlə Azərbaycana qarşı bax bu meydanda ərazi iddiası qaldırmışdır. Bax bu binada Azərbaycan dövləti tərəfindən vaxtı ilə inşa edilmiş binada Azərbaycana qarşı məkirli planlar hazırlanırdı. Erməni xalqının bəlalarının səbəbkarları Ermənistana rəhbərlik etmiş bütün şəxslərdir. Onlar hesab edirlər ki, bizim torpaqlarımızı əbədi işğal altında saxlayacaqlar. Özləri o qədər buna inanmışlar ki, xarici tərəfdaşları da inandırmağa çalışırlar ki, onların güclü orduları var, onların güclü potensialı var, güclü himayədarları var və Azərbaycan heç vaxt torpaqları hərbi yolla azad etməyə cürət etməyəcək. Və onların dərmanına su tökənlər, bugün də onların arxasında dayanmış bəzi ölkələr
onlarla bu məsuliyyəti 100% bölüşürlər. Biz isə deyirdik ki, heç vaxt biz vəziyyətlə barışmayacağıq və bunu gizlətmirdik. Nə qədər bizə deyilmişdi ki, Azərbaycan-Ermənistan münaqişəsinin hərbi həlli yoxdur. Mən isə deyirdim ki, sülh yolu ilə bu məsələ həll olunmasa, bizim başqa çarəmiz qalmayacaq. Və 44 gün ərzində göstərdiyimiz qəhrəmanlıq, peşəkarlıq, əfsuslar olsun ki, Ermənistan rəhbərliyinə dərs olmadı. Sentyabr ayında keçirilmiş antiterror əməliyyatı cəmi bir gün çəkdi, ondan da az. Azərbaycan ordusu peşəkarlıq və qəhrəmanlıq göstərərək, bütün strateji yerlərə çıxaraq, qısa müddət ərzində o əməliyyatın taliyini həll etdi və düşmən ordusu təslim olmağa məcbur olmuşdur. Nəinki təslim olmağa, hətta 30 il bundan əvvəl bizim torpağımızda yaratdıqları qondarma rejimə də xitam verildi. O rejimdə sükut etdi, halbuki bu qanunsuz rejim idi. Və beləliklə biz tarixi ədaləti bərpa etdik. 20-si sentyabr 2023-cü il bizim tariximizdə qalacaq. Necə ki, 8 noyabr. Noyabrın 8-də Şuşa əməliyyatından sonra düşmən ordusunun beli qırıldı və bir gün sonra kapitulyasiya aktına imza atdı. Bu ilin aprelin 23-də biz Laçın istiqamətində Azərbaycan-Ermənistan sərhədini nəzarətə alaraq ərazi bütövlüyümüzü tam bərpa etdik. Və sentyabrın 20-sində dövlət suverenliyini tam bərpa etmişdik. Bununla separatçıların kitabı bağlandı. Artıq separatçılığa yer olmayacaq Azərbaycanda. Azərbaycan dövləti bütün əraziyə bugün nəzarət edir və bunun səbəbkarları bugün bu meydanda dayanan bizim igidlərimizdir və 10 minlərlə Azərbaycan hərbçiləridir. Onların qanı canı bahasına biz bu qələbəni əldə etmişdik. Mən bir daha demək istəyirəm ki, biz 20 il ərzində bu günə doğru gedirdik. Hazırlıq işləri gedirdi. Beynəlxalq hüquq müstəvisində Azərbaycan mövqeləri möhkəmləndirilirdi. Siyasi müstəvidə apardığımız uğurlu fəaliyyət nəticəsində bütün dünya artıq bilməyə başlamışdır ki, haqlı tərəf bizik. İqtisadi sahədə apardığımız islahatlar imkan verdi ki, müstəqil iqtisadiyyat quraq, heç kimdən asılı olmayaq, öz həyatımızı özümüz quraq. Güclü siyasi iradə imkan verdi ki, müstəqil xarici siyasət aparaq, daxili siyasət aparaq. İmkan verməyək ki, kimsə bizim işimizə müdaxilə etsin. Halbuki belə cəhdlər tarixdə çox olmuşdur. Dövlətimizi, milli ləyaqətimizi, həyat tərzimizi, ənənələrimizi qorumuşuq. Heç kim bizim işlərimizə burnunu soxmasın. Və əlbəttə ki, birinci nömrəli vəzifə ordu quruculuğuydu. Maddi texniki təchizat, silah-sursatla təchizat, ordumuzun döyüş qabiliyyətinin qaldırılması və ilk növbədə gənclərimizin vətənpərvərlik ruhunda tərbiyə edilməsi budur. Qələbəyə aparan əsas amillər. Nə qədər sənin silahın, sursatın olsa belə, nə qədər müasir hərbi texnologiyalardan istifadə etsən belə, qələbəni əldə edən əlində silah
əskərdir, zabitdir. O sinəsini qabağa verir. O ölümə getməyə hazırdır. Və biz bunu göstərmişik. Ən çətin, əlverişsiz coğrafi vəziyyətdə 6 müdafiə zolağını yararaq 1 milyondan artıq döşənmiş minaların üzərindən keçərək təpələrdə yerləşmiş düşmən mövqelərini məhv edərək Azərbaycan əskər və zabiti əsl qəhrəmanlıq və şücaət göstərmişdir. Əziz şəhidlərimizin xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaq. Və biz bütün dünyaya Azərbaycan xalqının gücünü, iradəsini, əlməz ruhunu göstərmişdik. Yəni, hazırlıq işləri apararkən, bax, bu günü biz gözləyirdik. Və mən bu 20 il ərzində heç vaxt şübhə etmirdim ki, bugün gələcək və Xankəndi şəhərində hərbi parad keçiriləcək Azərbaycan bayrağı altında. 44 günlük müharibə zamanı çoxlu xarici media nümayəndələrinə müsahibələr verərək, təbii ki, bizim planlarımız haqqında mən danışa bilməzdim. Halbuki, suallar demək olar ki, təkrarlanırdı. Bir dəfə demişdim ki, Şuşasız bizim işimiz yarımçıq olacaq. Ancaq o vaxt elə mən bilirdim ki, Xankəndisiz, Xocalısız bizim işimiz yarımçıq qalacaq. 3 il bundan əvvəl mən əmr verərək Azərbaycan ordusunu dayandırdım və bir də demək istəyirəm ki, tarix göstərdi ki, nə qədər düzgün addım idi. Ancaq o gündən, bax, bugünə qədər, sentyabr ayına qədər hər gün biz işləyirdik, çalışırdıq ki, tam şəkildə Azərbaycanın suverenliyi bərpa edilsin. Və oktyabrın 15-də Ağdərədə, Əsgəranda, Xocavənddə, Xocalıda və Xankəndidə mən Azərbaycan bayrağını qaldırdım. Bundan böyük xoşbəxtlik ola bilməz. Həm mənim üçün, həm sizin üçün, həm Azərbaycan xalqı üçün, həm bütün dünya Azərbaycanlıları üçün. 4 il bundan əvvəl bax, qarşıdakı Xankəndi şəhər stadionunda Ermənistanın baş naziri çıxış edərkən təkəbbürlə demişdir, Qarabağ Ermənistandır və nöqtə. Biz ona və onun kimilərinə və onların arxasında duranlara döyüş meydanında qan tökərək, şəhidlər verərək göstərdik ki, o səhv yoldaydı. Biz göstərdik ki, Qarabağ Azərbaycandır. Döyüşərək, vuruşaraq, heç nəyə baxmayaraq və bugün hər kəs bilməlidir ki, bizimlə bundan sonra heç kim zarafat eləməsin. Ermənistan rəhbərliyi əgər revanşist fikirlərlə yaşayırsa, Ermənistanın arxasında dayanan manipulyasiyaya öyrəşmiş ölkələr əgər yenə də hansısa məkirli plan Azərbaycan üçün qurursa, o bugünkü parada bir nəzər yetirsin və bilsin ki, burada mindən çox İgidlərimiz düzülübdür və bizim 100 mindən çox onlar kimi igidlərimiz var və heç bir qüvvə bizi təhdid edə bilməz və istənilən müstəvidə biz döyüşə hazırıq. Siyasi lazım olarsa hərbi meydanda. Biz bunu göstərmişik. Bizim qədər 21-ci əsrdə heç bir ordu peşəkarlıq, fədakarlıq göstərməmişdi. Bizim qədər heç bir xalq öz doğma torpağını bu qədər əziz tutub uğrunda ölümə getməyə hazır olmamışdır. Bunu biz hamımız yaxşı bilirik.
bunu dünya da bilsin. Bizə yeni müharibə lazım deyil. Biz istədiyimizə nail olduq, beynəlxalq hüququ bərpa etdik, tarixi ədaləti bərpa etdik, milli ləyaqətimizi bərpa etdik, düşmənə onun yerini göstərdik, düşmən bizim qabağımızda diz çöktü və bugün burada müzəffər silahlı qüvvələrin qarşısında mən çıxış edirəm. Yəni biz bütün vəzifələri icra etmişik. Ancaq bununla bərabər, bundan sonra da ordu quruculuğu məsələləri bizim üçün prioritet məsələlərdən biri olacaq. Bunu hamı bilsin və heç kim bunu unutmasın. Mən bir daha, əziz hərbçilər, sizi və bütün Azərbaycan xalqını zəfər günü münasibəti ilə ürəkdən təbrik edirəm. Eşq olsun Azərbaycan silahlı qüvvələrinə. Qarabağ